Səbuh bəy ölüb yoxsa öldürülüb? Üç uşaq atasının müəmmalı ölümü. Bunun nə böyük günahı var idi ki? Mənim qardaşım nə səhv eləcədi, böyle gev şikayət edir. Bir neçə manata görə düşmən olan qonşular. Tapmışam dedi, amma nə qədərdi? Qədəri dibədi. Səbuhi bəyin ölümündə adı çəkilən şəxs nələri etiraf edəcək? 15 manatdan ötəri, 20 manatdan ötəri insan üç körpəsini qoyub gedərdi. Space nefrində yeni layihə. İnsan ölüm anında, son anda qurtarmaq istəyir də, yəni yaşamaq istəyir. Cinayətin izi ilə. Niyə bizim dünyamızı daraltdın, niyə? Amil Xəlilin araşdırmasında. Asılı vəziyyətində mən içəri girib onu gördüm. 18 oktyabr, saat 22:30-da.